iki yoldan başlayır deyirlər. Hər birimiz səfərə çıxarkən ilk öncə getdiyimiz yolların rahat olmasını istəyirik. Demək olar ki, bölgələrimizdə artıq yararsız yollara rast gəlmək mümkün deyil. Qax sakinləri üçün əhəmiyyət kəsb edən və tarixən yararsız olan Qax, Qıpçaq, Ağyaz yolu artıq əhalinin istifadəsinə verilir. 44,5 km uzunluğunda olan Qax-Qıpçaq-Ağyazı avtomobil yolu artıq yekunlaşmaq üzrədir. Hazırda yolun xətlənməsi və yol nişanlarının qurulması işləri davam etdirilir. Qeyd edim ki, bu yoldan 13 yaşayış məntəqəsində 4500 nəfər istifadə edəcək. 4-cü seyniki dərəcə uyğun olaraq yenidən qurulan yolun eni 6-7 metrdən 10 metrə qədər genişləndirilib. Layihə çərçivəsində mövcud su ötürücü borular istismara yararsız olduğu üçün yol boyu 150 yerdə müxtəlif diametrli dəmir-beton boruların quraşdırılması işləri aparılıb. Bundan başqa, Əliçay üzərində yerləşən iki körpünün təmir işləri də görülüb. Tikinti işlərinin sonuncu mərhələsində hərəkətin normal təşkil üçün yollar boyu 175 ədəd yol nişanı, 132 km uzunluğunda üfüqi nişanlanma xətləri çəkilməsinə start verilib. Qax-Qıpçaq Ağyazı avtomobil yolunun müasir səviyyədə yenidən qurulması bölgənin turizm potensialını möhkəmləndirilməsi işinə xidmət göstərəcək və kənd təsərrüfatının inkişafına müsbət təsir etməklə yol boyu yaşayan əhalinin sosial rifahının yüksəlməsinə imkan verəcək. Bu yol çox gözəl düşünülmüş bir layihədir, həyata keçiriblər. Mən anadan olandan bu yana bu yolu ömürlə Quruntovkada girib gəlmişəm. Maşının həmişə zapçasat alırdı, dağılırdı, təkərlərimiz partlayırdı. İşlə əlaqədar bu yoldaydım, yəni çox tozuydu. Yəni bu yollar bərbat vəziyyətdə, çala, köşə, yəni gediş-gəliş çox çətin idi. İndi şükür ki, yəni düzəlibdi, prezidentin sərəncamından sonra yəni bu yollar düzəlibdi, bərpa olunub, çəkilibdi. Yəni əhali də çox rahat istifadə edir, biz də istifadə edirik. Yəni dövlət sağ olsun ki, əhalilə daim maraqlanır. Qeyd edək ki, Prezident İlham Əliyev oktyabrın 16-sında Qax rayonunun Qax-Qıpçaq-Ağyazı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 4000 nəfər əhalinin yaşadığı 13 yaşayış məntəqəsini birləşdirən Qax-Qıpçaq-Ağyazı avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 15,1 milyon manat vəsait ayrılıb. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Qax.